Mən ilk dəfədir belə bir halın şahidi oluram. Mən hazır nə qədər ki, bu aktiv siyasi fəaliyyətlə məşğuluq, yəni digər siyasi fəalların başına belə bir iş gəlməyib. Yəni görməmişəm, bu ilk dəfədir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin müavini Seymur Həzinin həbs cəzası 15 gündən 30 günə qaldırılıb. Bu barədə Seymur Həzinin həyat yoldaşı Nigar Həzi bildirib. Oktyabrın 29-da Bakı Apellyasiya Məhkəməsində işə baxan hakim Faiq Qasımov belə qərar çıxarıb. Qərar Xətai rayon polis idarəsinin rəisi İlqar Məmmədovun şikayəti əsasında verilib. Şikayətdə yazılıb ki, Seymura Xətai rayon məhkəməsinin təyin etdiyi cəza yüngüldür. Şikayətçi tərəfi Xətai rayon polis idarəsinin əməkdaşı polkovnik leytenant Rəhman Kərimov təmsil edib. Seymur Həzi məhkəmədə deyib ki, bu şikayətin məqsədi onu Milli Şuranın noyabrın 2-sinə təyin etdiyi mitinqdən də kənarda saxlamaqdır. Çünki 15 günlük cəzası noyabrın 1-də başa çatacaqdı. Çox güman ki, ancaq mitinqlə bağlı ola bilər. Başqa bir versiya ağlıma gəlmir. Çünki ayın 2-sinə Milli Şura yenidən mitinq üçün müraciət edib və aksiya keçirəcək. Seymurun da 15 sutka inzibati cəzası ayın 1-i bitirdi və bir azadlığa çıxacaqdı. Və də hakimiyyət də bunu bilir, ona görə yəni bu hal tək Seymurla bağlı deyil, digərlərlə də bağlı belə olub. Ona görə ən başqa versiya yoxdur, yalnız ona görə ki, mitinqdə iştirak eləyə bilməsin. Bugün həm də atanın məhkəməsi var idi, apellyasiya məhkəməsi gəldi o məhkəməyə. Məhkəmə vəkilin verdiyi vəsadətlərə görə hakim məhkəməni başqa bir vaxta təxirə saldı, amma gün demədi. Və məhkəmədən qayıdıb evə getmişdim. Bir də evə çatanda məlum oldu ki, Seymuru yenidən məhkəməyə gətirdilər. Və tələsik gəldim bura, amma çox təəssüf ki, çata bilmədim. Məhkəmədə iştirak eləyə bilmədim. Belə yəni çox güman ki, ancaq hal ondan ibarətdir ki, onları mitinqdə iştirak olmasına iştirakına əngəl törətmək. Başqa bir səbəb yoxdur. Təbii ki, bu qanunsuzdur, qanunsuz bu əməllər və qanunsuz şikayətlər. Yəni polis verən polis hansı ki şikayəti verib, o 15 sutka ilə Seymur 15 sutka ilə cəzalanmasına razı olmayıb və o düşünür ki, çox yüngül cəza olub Seymur Həzi ilə bağlı. Ona görə cəzanın artırılmasını tələb edib və cəza da 15 sutkadan ümumi 30 sutkaya qaldırılıb. Mən ilk dəfədir belə bir halın şahidi oluram. Mən hazır nə qədər ki bu aktiv siyasi fəaliyyətlə məşğuluq, yəni digər siyasi fəalların başına belə bir iş gəlməyib. Yəni görməmişəm, bu ilk dəfədir. Bu günləri Nicat Nizamovun Suraxanı rayon məhkəməsinin deməli onun barəsində 15 sutka inzibati həbs tənbehi verilməsi barədə qərarından ikinci dəfə apellyasiya baxışı oldu. Keçən həftə bizim verdiyimiz apellyasiya şikayətinə baxıldı və deməli biz orada inzibati xətanın hadisəsinin olmadığına və digər dəlillərimizi gətirməsinə baxmayaraq apellyasiya şikayəti təmin olunmamışdı. Bu dəfə bu günləri deməli Suraxanı rayon polis idarəsinin rəisi həmin qərardan təyin edilmiş inzibati tənbehin, yəni 15 sutkanın yüngüllüyündən az olmasından apellyasiya şikayəti vermişdi və bu günləri tələsik məhkəmə oldu. Apellyasiya şikayətinə baxıldı. Məhkəmə iclasında da biz öz dəlillərimizi bildirdik ki, bu verilmiş şikayət bu yenə də Nicat Nizamovun ictimai siyasi fəaliyyətinə görədir. Onun təmsil olunduğu partiyanın növbəti dəfə keçiriləcək o mitinqlə kənarda qalmaq məqsədi daşığını və bununla da insan hüquqları və əsas azadlıqları haqqında Avropa Konvensiyasının 18-ci maddəsinin pozuntusunun olmasını məhkəmənin diqqətinə çatdırdıq. Lakin gözlənildiyi kimi də məhkəmə deməli inzibati həbs müddətini 30 günə qədər artırdı. Biz təbii ki, bundan razılaşmırıq və məcburuq Avropa Məhkəməsinə şikayət verməyə. Biz bu birinci dəfə idi, yəni mənim üçün də bu ilk idi və ümumiyyətlə mən məhkəmədə də bildirdim, polis rəisinin təyin olunmuş tənbehin o həddinə müdaxilə eləmək səlahiyyəti yoxdur. 15 sutka az verilibdir, 30 sutka olmalıdır, 20 sutka olmalıdır. Bu məhkəmənin səlahiyyətinə aiddir. Bu ilk idi təbii ki, biz bunu tamamilə qanunsuz hesab eləyirik və məhkəmədə də bunu məhkəmənin diqqətinə çatdırdıq. Burada kifayət qədər şübhəli məqamlar vardı. Yəni biz bunu bu məsələni də araşdıracağıq. Biz hesab eləmirik ki, o şikayət vaxtında verilibdir.
rəsmiləşdirilsə də vaxtında verilməyib, çünki onun baxılma müddəti var. O, həmin gün baxılır, dərhal baxılır. Bugün işə artıq 5 gün keçib. İndiyənə qədər inzibati həbs müddətinin azaldılmasını mənim praktikamda olmayıb. Amma çoxaldılması oldu artıq və bu oxşuyur ki, çox pis bir tendensiya halını alacaqdır. Çünki eyni gündə bu günləri digər bir inzibati həbs müddəti də 15 gündən 30 sutkaya artırıldı.